Salam əziz və hörmətli müştərilərimiz. Bu gün sizə Hisense modelinin 43A63H markasını təqdim etmək istəyirik. Məhsulumuz smartdır, yəni internetə çıxışı var. Netflix-i, YouTube-u, hətta istəsəniz App Store-dan qeydiyyatdan keçərək istədiyiniz proqramları asanlıqla istifadə edə bilərsiniz. Bu modelimizin kart çıxışı, LAN kabeli, flash kart və HDMI çıxışları da mövcuddur. Məhsulumuzu əldə etmək istəyirsinizsə, bu nömrələrlə əlaqə saxlaya bilərsiniz.